İsmail rayonu Baskal kəndində meşəli ərazidə qeyri-qanuni yolla ağac kömürü istehsal edən 4 ocaqxana aşkarlanıb. Ocaqxanalar qanunsuz fəaliyyətlə məşğul olanlar tərəfindən kustar üsulla düzəldilib. İstismarı ərazidə yanğın təhlükəsi yaratmaqla təbiətə, insan həyatı və sağlamlığına təhlükə riskinin artmasına şərait yaradıb. Bunları nəzər alaraq meşə sahələrində ağac kömürü istehsal etmək üçün xüsusi ocaqxanalar təşkil etmiş şəxslər barəsində Dövlət Yanğın Nəzarəti Xidmətində fakt rəsmiləşdirilib. Qanunvericiliklə nəzərdə tutulmuş qaydada müvafiq tədbirlərin görülməsi üçün aidiyyatı dövlət qurumlarına rəsmi müraciətlər edilib. Dövlət Yanğın Nəzarəti Xidməti olaraq bu istiqamətdə tədbirlərimiz, araşdırmalarımız və yoxlamalarımız davam etdirilir. Daha sərt tədbirlər tətbiq oluna bilər. Bu növ fəaliyyətlərini dayandırmalı, milli sərvətimiz olan meşələrin yanğı təhlükəsizliyi təmin edilməlidir. Əks təqdirdə onlar barəsində daha ciddi tədbirlər görülməli olacaqdır.